Azərbaycan Kürəş Federasiyası və Bakışəhər Gənclər və İdman Baş İdarəsi tərəfindən keçirilən yarışa ən azı birinci idman dərəcəsi olan pəhlivanlar buraxılmışdı. Son 2 ildə Bakı Çempionatının xüsusi mükafat fondunun təsis olunması yarışın əhəmiyyətini və marağını bir qədər də artırmışdı. 55 il aram çəki dərəcəsində final qarşılaşması gərgin mübarizə şəraitində keçdi. 52 görüşdə gənclər arasında dünya və Avropa birinciliyinin qalibi Orxan Əhmədovla bir çox beynəlxalq yarışlarda uğurla çıxış etmiş Talib Məmmədov üzrə gəldi. Əhmədov bu il əldə etdiyi uğurların təsadüfü olmadığını sübut edərək, Bakı Çempionatında fəxri kürsünün ən yüksək pilləsindən qalxdı. Gənclər arasında daha bir dünya və Avropa çempionu olan Həsən Əliyev isə Bakı Çempionatında ikinci yerlə kifayətləndi. O finalda digər gənc perspektivli pəhlivan Rəsul Cunayev uduzdu. 66 kq çəki dərəcəsində yığma komandaya namizəd olan Sakit Cəllov isə üçüncü yeri tutdu. Yarışında Yunan-Roma güləşi yarışlarında çəkisi 60, 74, 84, 96 və 122 kq olan pəhlivanlar döşəyə çıxdılar. 60 kq çəki dərəcəsində Qadir Süleymanov bütün rəqiblərinə qalib gələrək birinci yerə layiq görüldü. O finalda vaxtilə Avropa Çempionatı mükafatçısı olmuş Fuad Əliyevi məğlub etdi. Bu il Bakıda təşkil olunmuş ümummilli lider Eydər Əliyevin xatirəsinə həsr olunmuş Qızıl Qran Pri turnirinin qalibi Rafiq Hüseynov Bakı Çempionatında da birinci nəticə göstərdi. Onun Fuad Əliyevlə final qarşılaşması gərgin mübarizə şəraitində keçsə də, sonda sevinən Hüseynov oldu. Elvin Mürsəliyev bu yarışda yeni çəki dərəcəsində çıxış etməsinə baxmayaraq Bakı Çempionatının qalibi oldu. Gənc arasında qitə birinciliyin gümüş mükafatçısı olan Murtuza Tağıyev isə üçüncü yerə layiq görüldü. Yığma komandamızın daha bir üzvü Şarva Qadabadze də bu yarışda yeni çəki dərəcəsində yarışdı. Buna baxmayaraq o 96 kq-da da inamlı qələbə qazandı. Qadabadze finalda gənc arasında Avropa birinciliyin mükafatçısı Səbuhi Ümumbətov üzərində qələbə qazandı. Nəhayət 120 kq çəki dərəcəsində isə 52 qarşılaşmada Eldar Atakişiyevlə Müslüm Müslümov üzrə gəldi. Atakişiyev qələbə qazanaraq Bakı Çempionatının qalibi oldu. Ümumi komanda hesabında Neftçi İdman Sağlamlığı Mərkəzinin komandası 1-ci, Daxili İşlər Nazirliyinin İdman Cəmiyyəti 2-ci, İnter İdman Klubu isə 3-cü nəticə göstərdi.